Azərbaycanda maddi yardımlar pensiyaların tərkibinə daxil edilir. Bu barədə reportu açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Əziz Ələkbərli deyib. Deputatın sözlərinə görə əmək pensiyaları haqqında qanuna dəyişiklik layihəsi Azərbaycan Respublikası Prezidentinin əmək pensiyacılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında 2022-ci il 8 fevral tarixli sərəncamında Nazirlər Kabinetinə ünvanladığı iki tapşırığın icrasını təmin etmək məqsədi ilə hazırlanıb. Bu tapşırıqlardan biri qulluq stajına görə əlavə alan əmək pensiyacılarının indeksləşdirilməsi, ikincisi 2022-ci ildə əmək pensiyacılarına ödənilən maddi yardımın 2023-cü il yanvarın 1-dən itibarən pensiyaların tərkibinə daxil edilməsi məsələlərini özündə ehtiva edir. Hər iki məsələ həmin kateqoriyaya daxil olan insanların, xüsusilə hərbi qulluqçu olmuş pensiyacılarımızın pensiya təminatının yaxşılaşdırılmasına xidmət edir. Məsələn, təsəvvür edin, əvvəllər indiyədək qulluq əlavəsi alan şəxslərin pensiyası həmin şəxslərin vaxtilə tutmuş olduqları vəzifələr üzrə aylıq əmək haqqı sonradan artırıldıqda bu artımlar nəzərə alınmaqla qulluq stajına görə əmək pensiyasına əlavələr yenidən hesablanır və artırılırdı. Bunun üçün isə pensiyacı illərlə gözləməli olurdu, çünki əmək haqqı hər il artırılmır, axı bu bəzən bir neçə ildən bir olur. Halbuki inflyasiya az və ya çox dərəcədə hər il müşahidə olunur. İndi isə pensiyaların ödənməsində vahid indeksasiya metoduna keçildiyindən artım davamlı olacaq və pensiyaların real dəyərini qorumağa imkan verəcək deyə o qeyd edib. Bundan başqa qanuna dəyişiklik layihəsində əvvəlcə maddi yardımların pensiyaların tərkibinə daxil edilməsi, vahid indeksasiya metodunun isə bundan sonra tətbiq edilməsi də nəzərdə tutulub. Bunu da pensiyacıların xeyrinə olan bir addım kimi qiymətləndirən deputat əlavə edib ki, ölkəmizdə pensiyaların hesablanmasında və ödənilməsində vahid indeksasiya metoduna keçirilməsinin aşağıdakı bir sıra digər əhəmiyyətləri də olacaq. Qulluq stajına görə əlavə almaq hüququ olan şəxslərin pensiyası əvvəlki metoda nisbətən indi daha çox artacaq, bütün növ əmək pensiyalarının məbləği hər il vahid qaydada indeksləşdirilərək artırılacaq, pensiyaların indeksləşdirilərək artırılmasının tamamilə elektronlaşdırılması mümkün olacaq. Ələkbərli vurğulayıb ki, layihə bütövlükdə hazırda pensiya alan bütün şəxsləri əhatə edəcək. Çünki maddi yardım 2022-ci ildə həm ümumi əsaslarla, həm də xüsusi şərtlərlə təyin edilmiş şəxslərə ödənilib. Bu baxımdan həmin maddi yardımın pensiyaların tərkibinə daxil edilməsi bütün kateqoriyadan olan pensiyacılarımızın sosial rifahını yaxşılaşdıracaq. Azərbaycanda əhalinin sosial müdafiəsinin gücləndirilməsinə yönəlmiş siyasət, BMT-nin 2030-cu ilə dək dayanıqlı inkişaf üzrə gündəliyinə tam uyğundur. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Azərbaycan ilə Beynəlxalq Əmək Təşkilatı arasında yeni layiqli əmək üzrə ölkə proqramının prioritetlərindən müəyyən olmasına və gözlənilən nəticələrinə dair konfransda deyib. Nazir ölkədə son 3 il ərzində 4 milyon nəfərə əhatə edən, əlavə illik maliyyə dəyəri 6 milyard manat olan 3 sosial islahat paketinin həyata keçirildiyini vurğulayıb. O, bu dövrdə sosial ödənişlərin 65%, minimum pensiyanın 2,2 dəfə, orta pensiyanın 60%, minimum əmək haqqının 2,3 dəfə, illik əmək haqqı fondunun 2 dəfədən çox artdığını diqqətə çatdırıb. 173 sosial xidmətdən 110-unun elektron platformadan 48-inin proaktiv qaydada təqdim edilib. 388 min nəfərə elektron qaydada sosial ödəniş təyin edilib. Sahil Babayev yeni istifadəyə verilən əmək və məşğulluq alt sisteminin əmək münasibətləri sayəsində gətirdiyi innovativ yenilik və faydalar diqqətə çatdırıb. Əmək hüquqlarının gücləndirilməsi və beynəlxalq norma və standartlara uyğun tənzimlənməsi üçün Əmək Məcəlləsinin 170 maddəsinə də dəyişikliklər hazırlanaraq təqdim edildiyini bildirib. Əlillik müddəti bitmiş vətəndaşların əlilliyi 6 ay keçdikdən sonra bərpa edilirsə, həmin vətəndaşların pensiyası əlilliyin yeni təyin olunduğu vaxtdan hesablanır. Pravda.az xəbər verir ki, bunu Dövlət Sosial Müdafiə Fondunun Pensiya Təminatı Departamentinin müdürü Eyvaz İsmailov sosial saatda deyib. O bildirib ki, bu halda əlilliyin dayandığı müddətin pensiyası vətəndaşa ödənilmir. Bu, 2021-ci ilin 24 iyulunda qanun edilmiş dəyişiklikdə öz əksini tapıb. Lakin əlillik müddətinin bitməsindən 6 ay keçməmiş yenidən əlillik təyin edibsə, vətəndaşın pensiyası əlilliyin dayandırıldığı tarixdən bərpa olunur deyə o qeyd edib. Qeyd edək ki, əlillik olan şəxslərin hüquqları haqqında qanunun 3.3.1-ci maddəsinə əsasən, əlillik müddəti bitdikdən sonra 6 ay ərzində əlilliyin təkrar qiymətləndirilməsi nəticəsində şəxsin əlilliyi yenidən müəyyən edildikdə şəxs ötürülmüş müddətdə daxil olmaqla əlillik olan şəxs hesab edilir. Başqa sözlə, 6 aydan çox müddət ötərsə, bu ötürülmüş müddət sayılmayacaq və müddət üçün pensiya ödənilməyəcək. Qaçaqmalçılıq cinayəti əlamətləri olmadan
Əvəzləşdirmə və digər qarşılıqlı hesablaşma üsulları ilə pul vəsaitlərinin qanunsuz olaraq Azərbaycandan xarici ölkəyə və ya xarici ölkədən Azərbaycana köçürülməsi fəaliyyəti ilə məşğul olma bu əməllər xeyli miqdarda, yəni 50 min manatdan yuxarı, lakin 200 min manatdan artıq olmayan məbləğdə törəldikdə cinayətin predimentinin dəyərinin 40% miqdarında cərimə və cinayətin predimentinin dəyərinin 40% miqdarında cərimə edilməklə 2 ilədək müddətə azadlığın məhdudlaşdırılması ilə cəzalandırılacaq. Xəzər Xəbər xəbər verir ki, bu Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsində müzakirə olunan və parlamentin plenar iclasında tövsiyə edilən cinayət məcəlləsinə təklif olunan dəyişiklik əksini tapıb. Layihəyə əsasən, eyni əməllər vəzifəli şəxslər öz qulluq mövqeyindən istifadə edilməklə törədildikdə və ya külli miqdarda, yəni 200 min manatdan yuxarı, lakin 500 min manatdan artıq olmayan məbləğdə törədildikdə cinayətin predimentinin dəyərinin 40%-dən 60%-nə dək miqdarında cərimə və ya cinayətin predimentinin dəyərinin 40% miqdarına cərimə edilməklə 2 ildən 4 ilədək azadlığın məhdudlaşdırılması və ya 3 ilədək müddətdə azadlığın məhrum etmə cəzası ilə cəzalandırılacaq. Yuxarıda nəzərdə tutulan əməllər xüsusilə külli miqdarda, yəni 500 min manatdan yuxarı məbləğdə törəldikdə isə cinayətin predimentinin dəyərinin 40%-dən 60%-nə dək miqdarında cərimə edilməklə 3 ildən 5 ilədək müddətdə azadlığın məhdudlaşdırılması və ya 3 ildən 5 ilədək müddətdə azadlıqdan məhrum etmə ilə cəzalandırılacaq. İnzibati Xətalar Məcəlləsinə təklif edilən dəyişikliyə əsasən isə əvəzləşdirmə və digər qarşılıqlı hesablaşma üsulları ilə pul vəsaitlərinin qanunsuz olaraq Azərbaycandan xarici ölkəyə və ya xarici ölkədən Azərbaycana köçürülməsi fəaliyyəti ilə məşğul olma bu əməllər az miqdarda, yəni 50 min manatda da məbləğdə törədildikdə inzibati xətanın bilavasitə obyekti olan pul vəsaitinin məbləğinin 40%-dən 60%-nə dək məbləğdə cərimə ediləcək. Britaniyanın Mi-6 kəşfiyyat xidmətinin məlumatına görə Rusiya Ukrayna ərazisini taktiki nüvə silahı ilə vuracaq məkanları müəyyənləşdirib. Plan hazırdır. Axar.az xəbər verir ki, bu barədə danışan politoloq Elxan Şahinoğlu Ukrayna prezidenti Vladimir Zelenskinin Kremlin bu planı haqqında məlumatı olduğunu bildirib. ABŞ-ın Avropadakı qoşunlarının keçmiş anı Ben Hotsis bildirib ki, əgər Rusiya taktiki nüvə silahı işlətsə, ABŞ Qara Dəniz donanmasını tamamilə məhv edəcək. Bu, nüvə müharibəsinə yol açacaq. Maraqlıdır, Rusiya, Ukrayna və Qərb dünyası ilə ölüm-dirim savaşına başlayarsa, taktiki nüvə silahları havadan uçuşarsa, Kreml Qarabağdakı hərbçilərini geri çəkərmi? Ümumiyyətlə, Rusiya səfərbərliyə həyata keçirməkdə çətinlik çəkdiyi halda, Kremlin Qarabağdakı hərbçilərini Ukraynaya göndərməsinə ehtiyac var. Doğrudur, Kreml hərbçiləri vasitəsilə Qarabağda varlığını qorumağa çalışır. Ancaq hazırda Rusiyanın taleyi Ukraynada həll olunur. Kreml bizi Qarabağ separatçılığı ilə baş-başa buraxarsa, ərazimizdə nəzarəti tam bərpa edərək, bu variant istisna deyil.